Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilən növbəti orta təhsil səviyyəsi üzrə buraxılış imtihanları başa çatıb. İmtihanlar bugün 16 şəhər və rayonda keçilibdir. İmtihanların təşkil edilməsi üçün ümumilikdə 85 imtihan binası, 1359 imtihan zalı ayrılıbdır. İmtihanların idarə olunmasına 85 ümumi imtihan rəhbəri, 225 imtihan rəhbəri, 1712 nəzarətçi müəllim və 170 buraxılışı təşkil edən mühafizə əməkdaşı ayrılıbdır. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtihan iştirakçıları üçün imtihan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilibdir. İmtihan keçirilən binaların qarşısında sırada gözləmək üçün nişanlayıcı xətlər çəkilibdir. İmtihan binasına daxil olan iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılıbdır və zəruri dezinfeksiyacı vasitələrdən istifadə olunubdur. İmtihan iştirakçılarının bədən hərarətləri normaya uyğun olubdur. Yəni, bədən hərarəti yüksək olan hər hansı bir iştirakçıya, şagirdə rast gəlinməyibdir bu imtihanda. Eyni zamanda ilkin məlumatlara əsasən hər hansı digər bir qayda pozuntusu da baş verməyibdir. Adətən olur imtihana mobil telefonla daxil olmağa cəhd edirlər, ancaq ilkin məlumatlara əsasən bu imtihanda belə bir negativ hal yaşanmayıbdır. Qeyd edək ki, imtihan nəticələri 3 həftə sonra bəlli olacaq.